Salam Alidə, sizin də hər vaxtınız xeyir olsun. Bəli, artıq 6 gündür ki, Xankəndi-Laçın yolunda ekoloji fəalların başlattığı bu aksiya davam etməkdədir. Bildiyiniz kimi aksiya geniş rezonans doğurub, aksiyaya böyük ictimai dəstək var və bura kütlə-kütlə insanlar artıq axın etməyə başlayıb və burada hansı ki bu aksiya iştirakçılarının təbii sərvətlərimiz olan ərazilərdə mütəxəssislərin monitorinq işlərini həyata keçirmələri üçün şərait yaratmayan Rusiya sülh məramlı qüvvələri hələ də maneçilik törədirlər və onu da qeyd edeyim ki, humanitar məqsədlərlə yol açıqdır və bunun üçün də aksiya iştirakçıları elə ötən günlərdə də izləmişsiniz. Tam mədəni şəkildə ki, yolda onlar üçün şərait yaradılar. Bu arada onu qeyd etmək istəyərdim ki, qarşı tərəf buradan birbaşa bağlantıları rahat və belə deyək, obyektiv şəkildə çatdıra bilməməyimiz üçün burada telefon şəbəkələrinə və internet şəbəkəsinə belə deyək, müdaxilələr edir və buna baxmayaraq bizim də mütəxəssislərimiz çalışırlar ki bunun qarşısını alsınlar və böyük əzm aksiya iştirakçıları nümayiş etdirirlər. Elə mən istəyərdim ki, onlardan birindən soruşum, konkret tələbiniz nədir qısa olaraq? Tələbimiz ondan ibarət ki, 6 gün içərisində yenə biz qeyd edirik ki, bizim monitoring qrupu, hansı ki ekoloqlardan ibarət, Xankəndinə daxil olmalıdır, sürməramlılar şərait yaratmalıdır ki, orada monitoring həyata keçirsinlər və bu monitoringin nəticəsində biz qiymətləndirməliyik ki, oradakı ekoloji vəziyyət nədən ibarət. Təşəkkür edir fikirlərinizə görə. Ali də hələlik təqdim edəcəklərimiz bunlar idi və çalışacaq ki, ən son məlumatları operativ şəkildə ASTV Xəbər komandası olaraq diqqətinizə çatdıra bilək. Buyurun, söz sizdədir.